Salam əziz şagirdlər, bugün mən sizin için maddə miqdarı mol, Avogadro qanunu ve qazların moliyyar həcminə ait bəzi izahlı məsələlər paylaşmak istərdim. Demə mövzunu seçməkdə məqsədim son günlər, bəlkə də summativ qiymətləndirmə ilə bağlı olaraq şagirdlərin Instagram səhifəmə çox sayılı bu məsələlərlə bağlı mənə müraciət etmələr, kömək istəmələri oldu. Demə bəlkə də mövzunu şagirdlər oxuyaraq başa düşüblər, lakin mövzuda mövzular arasında əlaqəni tuta bilmirlər və məsələ həllində çətinlik çəkirlər. Görürəm ki, bu mövzuda şagirdlərin bəzi çətinlikləri var. Baxaq, başlayaq. Demək, mövzudan başlayırıq birinci mol. Demək, mol nədir? Bir mol demək, karbon atomunun, karbon 12 izotopunun 12 gramında olan atomlar sayı qədər hissəcək, yəni atom, molekul, iyon saxlayan maddə miqdarıdır. Yəni bu maddə miqdarı mol adlanır. Mol ifadə etmək olar, yəni qramla mol nəyə bərabərdir? Qramla mol maddənin, əgər maddə atom halında verilən maddədirsə, məsələn, ayrı, tutalım natrium. Natrium elementi ayrı neçəyə bərabərdir? 23-ə bərabərdir. Demek bir mol, eğer atom halında verilen maddedirsə, onun atom kütləsinə, yəni ayrinə. Eğer molekul halında soruşulan verilen maddedirsə, onun emirinə, yəni molekul kütləsinə beraber. Yəni tutalım karbon qazıdırsə, bir mol onun emirinə, yəni 44 grama beraber olur. Sonra bir mol həmçinin, demek 6,2 vurulsun 10^23 enan sayda hissəciyə bərabər olur. Bu nə deməkdir? Bu Avogadro qanunudur. Avogadro İtalyan alimi Avogadronun şərəfinə bu cür adlandırılmışdır. Yəni ion halında olan maddədirsə, onun içərisində bir molunda bu qədər sayda ionlar var. Əgər molekuldan təşkil olmuş maddədirsə, bu qədər sayda molekul var. Əgər atomdan təşkil olmuşdursa, bu qədər atom vardır. Yəni bir mol maddədə nə qədər hissəcik olduğunu bizdən soruşursa, bir molunda 6,2 olsun, 10^23 sayda hissəcik olduğunu biz bilməliyik. Sonra bir mol maddəmiz litrlə nəyə bərabərdir? Bir mol maddəmiz qazların normal şərtdəki həcmi olan 22,4 litrə bərabərdir. Bu yalnız qazlara aid olan bir ifadədir. İndi bu qaydalarımızı əsas tutaraq biz bəzi məsələ həllərində bunlardan istifadə edəcəyik. Demək, tutalım məsələdə bizə bir məsələnin birində bizə deyir ki, 2 mol azot N2 neçə qramdır? Qramdır. Aha. İndi birinci molla qramı müqayisə edək biz. 2 mol azot neçə qramdır sualına biz bu cür izahat verərik ki, 1 mol, mən əvvəldən dedim ki, əgər molekul halında maddədirsə, onun emirinə bərabərdir. Azotun da emiri, molekul kütləsi neçədir? Atom kütləsi 14-dür, 2 atomdan təşkil olunub, demək 28 qramdır. 1 molu 28 qramdırsa, 2 molu demək x-dir. X bərabərdir. X-in hesablama qaydasını hər halda riyaziyyatdan keçmişsiniz. Mən bir dəfə bunu yazacağım. Sonra isə demək x-in qarşısındakı məxrəcdə yazılır. Aha, neçədir? 56 qramdır. Sonra digər məsələn bir misala baxaq. Deyək ki, 0,10-da 5 mol məsələn NO, azot 2 oksid, neçə qramdır? Neçə qramdır. Demək, yenə yazırıq. 1 molumuz, demək, nəyə bərabərdir? MR. MR, yəni molekul kütləsini çox vaxt məsələlərdə sizə verirlər. Verməsələrdə asanlıqla özünüz də hesablaya bilərsiniz. Atom kütlələrini Mendeleyev cədvəlindən bilirsiniz. Demək, neçədir? Eləyir 30 qram. Aha, demək 1 molumuz emir, yəni 30 qramdırsa, 0,5 molumuz neçə edəcək?
x beraberdir 15 gram edəcək. Sonra digər bir məsələyə baxaq. Yəni hələ ki biz nə edirik? Molla qramı müqayisə edirik. Yəni molla verirəm, qramla nə qədər etdiyini soruşuram. Bir başqa misalda, məsələn 1,5 mol tutalım SO2, kükürd 4 oksid. Neçə qramdır? Neçə qramdır? Neçə qramdır sualına? Yenə eyni qaydada 1 molumuz nəyə bərabər edir? Yenə ML-in hesablamalıyıq. Bərabərdir. Kükürd 32, oksigen 16, vur 2, bərabərdir 64. Demek 1 molumuz 64'dürsə, 64 gramdırsa, 1,5 molumuz nə qədər edəcək? X bərabərdir, edir 48 gram. Baxın, bu qədər. Sadə məsələlərdir, lakin qaydasını bilmək lazımdır. Bilməyən uşaqlar üçün, yeni keçənlər üçün, 7-ci siniflər üçün o qədər də asan gəlmir. İndi qramla verib, molla mən sizdən soruşacağım, indi onu izah edəcəm. Demek 32 gram, mesela CH4 neçə moldur? Gram varsa mütləq orada MR'dan istifadə edir, molekul kütləsini bilməliyik. CH4 bilir ki karbon 12'dir, üstə gəlinsin 4 bərabərdir 16. Deyirik ki yenə 16 gram neçə moldur? 1 moldur. Görəsən 32 gram neçə mol edər? Neçə mol edəcək? Edəcək 2 mol. Belə. Sonra yenə bir eyni tipli məsələyə baxaq. Məsələn deyirəm ki 28 gram sonra kalsium oksid neçə moldur? Neçə moldur? Bilirik ki, kalsiyum oksidini yenə MR'in hesablayaq. Bilirik ki, bizə MR lazımdır. Bərabərdir. Kalsiyum 40, oksigendə 16. Eləyir 56. Demək, 56 gram, yəni MR'imiz, molekul kütləmiz nə qədərdir? 1 moldur. Bəs görəsən, bizə verilən, yəni bizdən soruşulur, 28 gramımız neçə moldur? X o da bərabərdir 0,5 mol. Birini daha yazaq. Tam aydın olsun. İzlədiyi də sizə. Tutalım 6 gram etan. Neçə moldur? Moldur. Biz yenə etan üçün MR hesablayaq. CH4 M C2H6 bərabərdir 12 vur 2 üstə gəlsin 6 bərabərdir 30. Deyirik ki 30 gram neçə moldur? 1 mol. Bəs görəsən 6 gram neçə moldur? X bərabərdir 0,2 mol. Digər məsələyə baxaq. Elə bilirəm ki, molla qram artıq sizə aydın oldu. İndi Avogadro ədədi ilə hesablayaq. Demək, məsələn, yazırıq ki, 0,2 mol oksigendə neçə molekul var? Var. Molekulların sayını hesablayaq. Bilirik ki, 1 molumuz nəyə bərabərdir? Hissəciklərin sayı neçə enaya? 6-dan 100-dəki vurulsun 10^23. Bu da 1 ena deməkdir. Demək, 6-dan 100-dəki vurulsun 10^23-ə bərabərdirsə, 0,2 molumuz neçəyə bərabər olacaq? X bərabərdir. Eləyəcək 10^23. Sonra belə. Yenə növbəti məsələyə baxaq. Tutalım. 0,5 mol CH4
CH4-də nə qədər hissəcik var? Yəni, ümumiyyətlə, NaS-ı neçədir? Baxaq, 1 molumuzda nə qədər idi hissəciklər? Demək, 6,2 vurulsun, 10 üstü 23 qədər idi. Bəs görəsən, 0,5 molumuzda nə qədər hissəcik? X bərabərdir, 3,1 vurulsun, 10 üstü 23 qədər hissəcik olacaq. Sonra bir başqa. İndi tərsinə yazıq. Hissəciklərin sayını verək, onun neçə mol olduğunu soruş. Məsələn, yazıq. 3,1 vurulsun, 10 üstü 23 sayda. Tutalım azot molekulu. Azot molekulu neçə moldur? Neçə moldur? Görün, necə dedik? Dedik ki, 6,2 vurulsun. 10 üstü 23-müz 1 moldursa, 3,1 vurulsun. 10 üstü 23 neçə moldur? X bərabərdir. Yarısızsan, bu da eləcə 0,5 mold. Belə, ya bir başqa, məsəl üçün, deyəsək ki, 9,3 olsun, 10 üstü 23 sayda, dəm qazı, CO molekulu, neçə moldur, Yenə, necə yazırıq? Yazırıq ki, 6,2 olsun, 10 üstü 23. Neçə mol idi? 1 mol. Görəsən 9,3 olsun 10 üstü 23. Neçə mol edər? X bərabərdir. 1,5 mol edəcəkdir. Aha, düşünürəm ki, bu da aydın olar sizə. İndi isə hesablamalarımızı aparaq həcm üzərində. Yenə molla ifadə edim, onu soruşum. Verim moluna həcmini soruşaq, litrini. Yəni, məsələn, yazırıq ki, 1,5 mol karbon qazı. Bu zaman yalnız qazları götürmək lazım. Çünki normal şəraitdə bu anlayış yalnız qazlara məxsus. Demək, neçə litrdir? İndi deyirik, 1 molumuz neçədir? 1 molumuz ifadə etmişik. 22,4 litr. Görəsən 1,5 molumuz nə qədər edər? Nə qədər həcm tutar? O da deyəcək 33,6 litr. Sonra başqa bir misaldan tutalım deyirik 0,4 mol SO2 4 oksid. Neçə moldur? Yox, daha doğrusu litrdən soruşaq. Molla verdik, litrdən soruşaq. Neçə litrdir? Aha. Neçə litr olacaq? 1 molumuz. Demək, neçə litr idi? 22,4 litr edirdi. 0,4 molumuz nə qədər edəcək? X bərabərdir. Edəcək. 8,96 litr. Belə. Olmalı sadə məsələlərdir bunlar. Sonra indi həcmlə mən verim, soruşum onu molla. Tutalım deyirəm 33,6 litr. Azot N2 neçə moldur? Moldur. Necə edirik? Biz dedik ki, 22,4 litrimiz neçə mol idi? 1 mol. Bəs görürsən, 33,6 litrimiz neçə mol edəcək? X. X bərabərdir. Nə qədər edir? 1,5 mol. Sonra birini də yazaq. Tutalım. Yazırıq ki, 67,2 litr. Amoniak olsun. NH3 neçə mol? Biz bildik yenə 22,4 litr
1 moldursa moldur. Sonra 67 tam onda 2 litr ne çamol edəcək? Edəcək 3 mol. Bu məsələləri düsturlarla da yazmaq olar. Lakin mən şagirdlərə izah edən zaman tənasüblə izah etməyə üstünlüyü verirəm. Ona görə ki, tənasüblə elə bilirəm yazanda bir müddətdən sonra şərtini oxuyanda artıq şagirdə aydın olur ki, onun cavabı neçədir. Heç yazmağa ehtiyac olmur. Çünki müqayisənin artıq onun nəyi nəyə vuracağını, nəyi nəyə böləcəyini avtomatik hesablaya bilir. Demək biz bu anlayışların hamısının 1 molla ifadə etdik, 1 molla, yəni mola uyğun müqayisə etdik. İndi biz bilməliyik ki, bu anlayışlar da bir-birinə bərabər, yəni qram, avokadro, hissəciklərin sayı və həcm, yəni maddənin litri. Bunlar da bir-birinə bərabərdir. Yəni tutalım 44 qramda, yəni maddənin 1 molunun bilir ki, kütləsi 44 qramda, 44 qram həmçinin 22,4-də uyğun gələn rəqəmdir. Onu o cür də ifadə etmək olar. Tutalım, misalda bizə verir ki, 88 qram karbon qazı neçə litr həcm tutar? Biz bilməliyik ki, 44 qram 22,4 litr həcm tutur. Və 88 qram müqayisə edəndə görəcəksiniz ki, 44,8 litr həcm tutur. Yəni, mola çevirmədən də maddələr də burada qramı, həcmi bir də hissəciklərin sayını, inanı da bir-birinə müqayisə etmək olur. İndi ona uyğun da bir neçə misal mən sizə üçün yazım. Tutalım, mən yazıram ki, 2 mol hansı qazdan götürək? CH4 olsun. CH4 ifadə edək. Demək, deyirəm neçə qramdır. Sonra neçə litrdir. Neçə molekul var? Molekul vardır. Neçə atom vardır? Təbii ki, bunlar enalardır. Yəni hissəciklərin sayı. Avokadro ədəd. İndi hesablayaq. Hesabladığımız zaman görəcək ki, necə müqayisə edir? Qramla soruşursa mütləq maddənin emerini bilməliyik. Metanın emeri də 16-dır. 12 üstəgəl 4, 16-dır. Demək, 1 qramın, daha doğrusu 1 molu neçədir? Qramla ifadə edirsə, 1 mol 16-dırsa, 2 mol neçədir? X-dır. X bərabərdir 32-yə. Aha, demək, 32 qramdır. Sonra litrlə. Demək, 1 molumuz neçə litrdir? 22,4 bu da qeyd edilir. 2 molumuz, avtomatik hesablayırsınız, 44,8 litrdir. Yəni, 2-ni 22,4-də vurmalı şifahidə hesablamaq olar. Sonra, 1 molumuzda nə qədər hissəcik var? 6-dan %2 olursun, 10 üstü 23. Bəs görəsən, 2 molumuzda nə qədər hissəcik olar? Olacaq 12,4 vurulsun 10 üstü 23. Bunlara uyğun bayağı məsələlər elədim siz üçün. Hissəciklər, atomların sayına baxaq. Demək, 1 molumuzda nə qədər atom var burada? 1 karbon, 4 hidrogen. Deməli, 5 vurulsun, 6,2 vurulsun 10 üstü 23 varsa, görəsən 2 molumuzda nə qədər olacaq? X də bərabər olacaq. Demək, X bərabər olacaq, 10 vurulsun, 6,2 vurulsun, 10 üstü 23. Yəni, bu da ya 24-lə yazırıq üstün, sonda onu vurduqdan sonra ya da 60 tam yazmaq olar. Aha, sonra belə, indi başqa formada yazım, başqa bir misal yazım. Tutalım, deyirəm ki, 14 qram karbon qazı, dəm qazı olsun, CO. 14 qram CO neçə litrdir? Litrdir. Sual, neçə moldur? Mol. Sual, enası nə qədərdir? Hissəciklərin sayı. Sonra, hansı ena qədər atom saxlayır? Atom.
baxaq. Demək, bizdə qramlandı deyənə mütləq onun emirini biz bilməliyik. Emir, CO bərabərdir 12, o da 16, eləyir 28. Demək, hesablayaq, şifahi hesablama da apara bilərik, yaza da bilərik. Demək, belə eləyək, deyək ki, 28 qramımız neçə litrdir? 22, tam onda 4 litr. Axı, mən bayaq dedim ki, emirlər də burada 22, tam onda 4 litrə uyğun gələ bilir. Sonra, bəs 14 qramımız nə qədərdir? X, X bərabərdir. 11 tam onda 2 litr edəcəkdir. Sonra, molla hesablasaq, 1-28 qramımız neçə moldur? 1 mol. Görəsən, 14 qramımız nə qədər edəcək? X, X bərabərdir. 0,5 mol. Enanla hesablasaq, avokadro ədədini. Demək, 28 qramımız, yəni emirimiz neçəyə bərabər? Çünki hər ikisi 1 molun qiymətidir bunlar. 28 qramımız 6 tam %2 vurulsun. Onun üstü 23 qədər atom saxlayırsa, hissəcik saxlayırsa, molekul. 14 qramımız x saxlayacaq. X bərabərdir. 3 tam %1 vurulsun. 13,23 edəcək. Sonra atom saxlamağa baxsaq. Deyirik ki, 28 qramımız 2 vurulsun. Çünki karbon oksijen 2 atom var burada. 2 vurulsun, 6 tam %2 vurulsun, 10 üstü 23 qədər hissəcik saxlayırsa, bizim burada neçə qramımız var? 14 qramımız nə qədər saxlayacaq? X, X də bərabər olacaq. 6 tam %2 vurulsun, 10 üstü 23-ə. Yaxşı, əziz şagirdlər, elə bilirəm, bu qədər kifayətdir. Bir rəyləriniz olsa, rəy bölməsində yazarsınız. Yenə də ətrafı izah edə bilərəm, yəni nəyi başa düşməsiniz.